Sərdar bəy, bir neçə gün öncə ölkə başçısı İlham Əliyevin sərəncamı ilə bəzi nazirləri yeni nazirlər təyin oldu. Demək olar ki, yer dəyişmələr oldu ölkədə. Siz necə hesab edirsiniz? Bu dəyişikliklər nəyə hesablanıb? Əvvəla bu yeni kadrların təyin edilməsini kadr dəyişikliyi kimi qiymətləndirmək düzgün. Əslində, kadrların rotasiyası kimi qiymətləndirmək olar. Yəni, bir adam bu vəzifədən çıxarıb, obisi vəzifəyə qoyulub, o da oradan çıxarıb, obisi vəzifəyə qoyulub. Bu cürə qapalı dövr eləyən kadr siyasəti şəraitində təbii ki, cəmiyyətdə ciddi dəyişimlər gözləmək olmaz. Bu, yalnız iqtidarın öz daxilində olan müəyyən problemlərin maksimum həllinə xidmət edə bilər. Ona görə də adımızda iqtidarın kadr siyasəti aşağı keyfiyyətli idarə etmələr üçün xas olduğuna görə Azərbaycanda vəziyyət dəyişmir, günü-gündən pisləşir, ölkədə gərginlik artır, narazılıq artır. Təbii ki, bu narazılığın və gərginin atma şərtində cəmiyyətə daha total nəzarət tələb olunur. Bu baxımdan mənə də gəlir ki, son kadr dəyişmələrdə cəmiyyətə ciddi total nəzarətin daha da gücləndirilməsi məqsədilə həyata keçirilir. Eyni zamanda nəzərə alsaq ki, hakimiyyət dırnaq içərisində deyim, xalqı sülhə hazırlanmaq siyasət aparır. Yəni, Qarabağın ermənilərə verilməsi istiqamətində proseslər gedir. Həm də indiki qadrlar dəyişirlər, bu Qarabağ probleminin Azərbaycan xalqının maraqlarını zidd bir şəkildə həll edilməsinə və yaxud da Azərbaycan daha ciddi şəkildə Rusiyanın təhsil edilməsi, salınması istəyən prosesində müqamət göstərəcək təqdirdə həmin müqamətin qarşısının alınmasına hesablanmış bir addımlardır. Amma hər halda yaşayalıq görərik. Mənə də gəlir ki, heç kəs tarixin istiqamətini dəyişdirə bilməz. Tarixi gecikdirmək olar, tarixi sürətləndirmək olar, tarix şəxsiyyətləndirmək olar, bundan ibarət. Amma heç kəs tarixin istiqamətini dəyişə bilməz. Nə Rusiya, nə Çin, nə hətta Amerika belə dünyanın demokratik istiqamətindəki inkişafın qarşısını ala bilməz. Dünyanın inteqrasiya istiqamətindəki qarşısını ala bilməz. Dünyanın qloballaşması istiqamətdəki proseslərin qarşısını ala bilməz. Çünki bu hakimlərin ağlının məhsulu deyil. Bu tarixin ümumi məntiqindən çıxan bir istiqamətlənmədir ki, bütün xalqlar bu istiqamətdə inkişaf eləməyə məcburdur. Bəzi xalqlar, ağıllı xalqlar, könüllü inkişaf edir, ona görə az etki verir. Bizim kimi xalqlar məcburən tarixin diktəsi ilə bu istiqamətdə hərəkət eləməyə məcbur olur və bu zamanda çoxlu etkilənir. Keçmiş Daxili Təhlükəsizlik Xidmətinin rəisi Mədəd Quliyevin yeni vəzifəyə təyin olunması, yəni birbaşa onun əvvəlki vəzifədən daha keyfiyyətli işləməyi ilə bağlıdır, yoxsa ümidləri müəyyən mənada doğrultmaması var? Çünki böyük müzakirələr gedir. Əvvəla Mədəd Quliyev çox qısa bir müddət ərzində Milli Təhlükəsizlik Komitəsinə rəhbərlilədi. Özə bu, o dövrə düşdü ki, biliriz, Milli Təhlükəsizlik Komitəsinin mahiyyəti dəyişdirildi, bu xidmət səviyyəsinə yenidirildi və s. və s. Yəni, bir insan qısa bir müddət ərzində özünün müsbət tərəflərini və ya hər hansı bir qabiliyyətdən aşkar edə bilməz. Nəzərə alsaq ki, Mədəd Quliyevin rəhbəri qısa bir müddət ərzində Azərbaycan çox ciddi də belə dövlətçiliyimiz üçün təhlükələr olmadı. Məqbul bir hesab eləmək olar onun fəaliyyətini. Onun yeni təyinatını mənə də gəlir ki, bir qədər vəzifəsini kiçildirməsi kimi qiymətləndirmək lazım. Çünki Azərbaycanda Müdafiə Nazirliyi deyilən belə bir nazirliyə dişikdən o zavoddur. Belə desə, bu nazirlik daha yaxşı bir halda bir konser rəhbəri səviyyəsindədir. Yəni, mən bunu vəzifənin kiçildirməsi kimi təyin edirəm. Və elə hesab edirəm ki, bu Mədəd Quliyevin fəaliyyəti ilə bağlı deyil. Məsələn, Azərbaycanda çox qəribə hadisələr baş verdi. Mədəd Quliyev özü əvvəlcə prezident xidmətin birisi rəhbər olub. Sonra Daxili İşlər Nazirliyində. Yəni bu adam bir mənalı şəkildə bu hüquq mühafizə sisteminin də pişmiş, yetişmiş bir adam. Bir də bir bunu istehsal sahəsində rəhbər təyin edirlər. Buna bənzəyir ki, siz bir müəllimi götürüb bizə orada direktor təyin edirsiniz. Bir həkimi də aparasınız, tutaq ki, bir kənd təsərrüfatı müəssisəsinə başçı təyin edəyiz. Azərbaycanda kadr siyasətinin anlaşma tərəflərindən də biri budur ki, Azərbaycanda ümumiyyətlə dövlətçi üçün zəruri varislik prinsipi və o kompetentli deyil, müəyyən bir sahədə zəruri bilim təcrübənin olmasının tələb edilməsi prinsipi əməl olunmaz. Varislik prinsipi odur ki, insan gələk hakimiyyət pillələrində addım-addım gələk ən yüksək pilliyə çıxar. Kompetentlik də olur ki, hər hansı bir sahəyə təyin olunsa, bu adamın həmin sahə haqqında həm zəruri biliyi olmalıdır. Məsələn, tutaq ki, indi Mədəd Quliyevə qoyulur Müdafiə Sənayesi Naziri.
Bu istehsal sahəsidir. İstehsalın nə olduğunu, sənayenin təşkil haqqında təsəvvürümlə bu barədə zərri bilir bir adam burada necə rəhbərlik edə bilər? Yəni Azərbaycanın ən böyük problemlərindən də biri budur ki, kadrları təyin edərkən kadrların peşə istiqaməti aldığı təsir, təcrübəsi nəzərə alınır. Mədəd Quliyevin çox böyük Daxili İşlər Nazirliyində hüquq-mühafizə sistemində təcrübəsi var. Bu təcrübənin istehsalı necə köçürmək olar? Və ya da bir də görürsün, istehsaldan bir nəfər götürürlər, tamamilə onun aidatı olmayan bir sahəyə rəhbər təyin edirlər. Və sonra da deyirlər ki, filan yerdə böyük korrupsiya oldu, ölkə dağıldı, nə bilir, bu belə getdi, bu. Qabaqcadan, təyinatdan bilinir ki, həmin sahədə vəziyyət necə? Evvəl son olaraq Daxili İşlər Nazirliyi ilə bağlı, keçmiş nazir artıq bəlli vəzifəyə təmin olunur. Necə düşünürsünüz? Yəni, yeni ümidlərlə gətirilmiş. Bax, indi bizim Azərbaycan iqtidarı olduqca tez-tez müxalifət iddiam edir və özünü də çox pozitiv fəaliyyət göstərən bir iqtidar kimi dəyərləndirir. Bu sual olunur. Bu Azərbaycan iqtidarı 30 ildə hakimiyyətdədir. Əgər bir uşağı anadan olandan götürsəydi, indi 30 yaşında böyük bir kadr kimi onu yetişdirə bilərdi. Bu hökumətin indiyə qədər kadri yoxdur ki, eyni adamlar bu vəzifədən götürülür, bu vəzifə 80 yaşında, 90 yaşına qədər elə bir sanki hakimiyyət müəyyən və diqqətlə fikir versəz, əslində olsun son 30 ildə Azərbaycanda kadrların tərkibində 1-2%, o cümlədən parlamentdə 3-4% yeniləşmə olub. Eyni adam 4 dəfə deputat olub, adamlar öpsün ömrü boyu nazirdir, bütün ömrü komitet sədridir və s. Bilirsinizmi, təkrarlanma ölümün əlamətidir. Təbiətdə iki hadisə var, təkrarlanma, dəyişilmələr. Dəyişilmələr həyatın əlamətidir, təkrarlanma ölməyə. Azərbaycan iqtidarının bütün siyasəti təkrarlanmalardan ibarətdir, dəyişilmə yoxdur. Təbii ki, bu dəyişilmənin olmamasının iki səbəbi var. Birincisi, kadrlar yoxdur. İkincisi, dəyişilmədən qorxurlar. Məsələn, yeni adamlar bilirsin, belə bir sual verir. Nə üçün totalitar cəmiyyətlərdə bir qayda olaraq pis adamlar hakimiyyətə gəlir? Cavab da budur ki, totalitar cəmiyyətdə yalnız pis adamlar yarada bilər. Yaxşı adamlar totalitar cəmiyyətdə xidmət edə bilmir. Azərbaycan iqtidarının kadr siyasətindən görünür ki, bunların nə cür idarə etmək həyata keçirdilərsə, o idarə etmək ancaq bəlli bir keyfiyyətə malik adamlar lazım. Bu adamlar da çox nadir meydana çıxır. Yəni, tutaq ki, başqaları olmadığına görə, eyni adamı 30 ildir vəzifədə salır. Çünki həmin keyfiyyətlərə malik kadr cəmiyyətdə yetişmir. Ya bu yaxşı mənada belədir, ya pis mənada belədir. Amma hər halda bunu göstərək, çox bir azlığa xas olan bir iqtidar idarə etmə sistemi var. Çox az bir, Azərbaycan xalqının çox bir azı. Ona görə də çox maraqlıdır ki, hakimiyyətdə olanların arasında suverenliyə, müstəqilliyə, Azərbaycan öz xalqına belə deyək də, yönəlik düşüncəyə malik, hərəkət olan insan. Məsələn, bu Japonun verilməməz. Azərbaycan iqtidarı bir adam tapa bilməzsiniz ki, qalxsın əqəl edəsin, qardaşım, bu Azərbaycan uşaqlarının dövlət tərəfindən təminat alına, qorunma altına alınmaması nə deməkdir? Prezident bir dənə götürür, yazıcıya prezident təqaüdü verir, ayda 2000-3000. Bu 2000-3000 yüzdənlə uşağın tutaq ki, sosial təminatını təmin edə bilər. Onda sual olur, bu 100 uşağı nə üçün gələcək burada, bizim gələcəyimizdir. Bu gələcək pulu istiqamətləndirmir, hansısa bir yazıcı, hansısa bir şairə verirlər bu pulu. Bunun arxasından siyasət durur. Yəni, həddən artıq bu cürə çoxlu suallar var. Və yaxud da, məsələn, cəmiyyətdə həmrəyliyi, siz bilirsiniz, dövlətin əsas vəzifələrindən biri də vətəndaşların xarakterini formalaşmadır. Azərbaycanda necə vətəndaş qarşıdurması varsa, Azərbaycanda necə iç həmrəyliyi yoxdursa, Azərbaycanın tərk edib xarici yaşayan bütün Azərbaycanlılar da eyni öz aralarında bu münasibətdədir. Bir dənə diaspora təşkilatı yoxdur dünyada. Baxmayaq, 500 000 adam Avropada yaşayır, 3 milyon adam Rusiyada yaşayır. Hətta çox maraqlıdır ki, Avropada yaşayanlar Avropanın, Rusiyada yaşayanlar Rusların maraqlarına xidmət edir. Halbuki dünyanın heç birində belə bir şey yoxdur. Hər bir xalq hara gedirsə, həmin xalqın nümayəndələri öz xalqın maraqlarını müdafiə edir. Bu da daxildə vətəndaşların şuurunun formalaşdırmasında, ağlının formalaşdırmasında, xarakterin formalaşdırmasında Azərbaycan iqtidarının yanlış siyasət apardığının bariz nümunəsidir. Təşəkkür edirəm. Buyurun.